Dünyanın ən böyük çiçəyi Rafflesia arnoldi. Tropik meşələrdə iqlim şəraitinə uyğun yaradılmış bu çiçəyin diametri 90 cm-dir və çəkisi 7-11 kg-dır. Dünyanın bu ən böyük çiçəyi açlıqdan sonra 3 gündən 1 həftəyə qədər həyatda qalır və ifraz etdiyi qoxu ilə böcəkləri özünə cəlb edir. Doqquz aydan bir çiçək açan bu bitki dərhal növ və növ böcəkləri özünə cəlb edərək tozcuqlarını paylayır və beləliklə nəslini davam etdirir.